Koronavirus sürətlə yayılsa nə olar? Jurnalist Əli Mirzəyev verilən suallara açıqlama gətirdi. Koronavirus sürətlə yayılsa xəstəxanalar yetərsiz qalacaq, həkim sayı yetərsiz olacaq. Dünyanın heç bir yerində birdən-birə milyonlarca xəstəni qəbul edəcək bir səhiyyə yoxdur. Bu da o deməkdir ki, yüz minlərlə insanlar ağrılar içərisində tək tənha qalacaq və ağrılı bir ölümə təslim olunacaq. Təkcə koronavirus deyil, həm də ürək xəstələri, xərçəng xəstələri və müxtəlif xəstəlikdən əziyyət çəkənlər həkim çatışmaması sağalma ehtimalı 90% belə olsa öləcəklər. Ona görə də dövlət bacardığı qədər bu xəstəliyi yavaşlatmağa çalışır. Avropa artıq virusa təslim olmuş vəziyyətdədir. Hər gün İtaliyada, Fransada, İspanyada 500-600-dən artıq insan dünyasını dəyişir. Son günlərdə dünya olaraq çox ağır bir imtahandan keçirik. Çox insanlarda sual yaranır. Bəs niyə Allah bizə kömək eləmir? Sizcə niyə? Hansı günahlar bizim Allahla aramızda pərdə yaratdı? Hansı günahımızın cəzasını çəkirik? Bunu düşünməyə çox vaxtımız olacaq. Dövlətin qanunlarına riayət et. Gələcəyin üçün evdə qal. Müəllif Əli Mirzəyev səsləndirdi Nəzrin İsmailova.